Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. Xırdalan şəhərində Riyad Ticarət Mərkəzinin arxasında 2-ci Milyonерlər məhəlləsi və Köhnə Bazara yaxın bir ərazidə, Köhnə Bazarın yaxınlığında Jasmin Park yaşayış kompleksində əla təmirli 2 otağa düzəlmə xırda xudmani bir mənzilimiz satışa çıxıb. Deməli, zal, studiya, mətbəxlə zal bir yerdədir. Mən hal-hazırda sizə qonaq otağını təqdim edirəm. Təmiri və şəraiti əladır. Evdə istilik sistemi kombidir. Mətbəx yeri qarşı tərəfdə quraşdırılıb. Həm şəxsi yaşayış, həm kirayə üçün əla bir təklifdir. Seyf qapı girəcəyi buradadır. Seyf qapıdan içəri daxil olarkən solda burada yerləşir mənzilimizin sanitar qovşağı, aksesuarlar qoyulub. Burada yerləşir mənzilin yataq otağı. Xırda ölçüdə bir yataq otağımız var. Sahəsi 38 kvadratdır. Qiyməti videonun açıqlama qismində sizə bildirəcəyik. Daha sonra burada yerləşir mənzilimizin balkonu. Balkonunda hazır kombi sistemi quraşdırılıb. İşığı, suyu, qazı, hər şey daimidir, hər bir şəraiti var. Bildiyiniz kimi Jasmin Park yaşayış kompleksi tanınmış şirkətlərdən biridir. Sənəd şirkət daxili müqavilədir, tam etibarlı bir şirkətdir. Mənzillə bağlı əlavə sualınız olarsa qeyd olunan nömrə ilə əlaqə saxlayın.